Мне очень интересно было тут, как всё было, что происходило. Burada baş verənlər mənim üçün çox maraqlı idi. İndi hər şeyi öz gözlərimlə gördüm. Gördüm ki, aksiya iştirakçıları gənclərdən və jurnalistlərdən ibarət silahsız mülkü şəxslərdir. Buradan Qızıl Xaç Komitəsinin avtomobillərinin maniyyəsiz keçidini izlədim və canlı yayımda tamaşaçılarıma da göstərdim. Hal-hazırda da canlı yayımdayım. Tamaşaçılarım arasında Ermənistandan olanlar da çoxluq təşkil edir. Burada baş verənləri, avtomobillərin maniyyəsiz, heç bir problem olmadan keçidini onlar da canlı yayımda izlədilər. Они увидели, что без проблем проехал Красный Крест.